minalar və partlamamış hərbi qalıqları 10 illiklər boyu təhlükəsizliyə, inkişafa böyük əngəl törədir. Bu fikir partlayıcı sursatların təhlükəsinə dair marifləndirmə adlı tədbirdə səsləndirilib. Anama və YAP Binəqədi rayon təşkilatının birgə təşkil etdiyi tədbirdə bildirilib ki, minalardan zərər çəkmə hallarının qarşısını almaq və vətəndaşların öz doğma yurdlarına təhlükəsiz qayıtması üçün mütəmadi olaraq marifləndirmə aparılır. Partlayıcı sursatların təhlükəsinə dair marifləndirmənin ümumi əsasları, davranış qaydaları, mina haqqında yanlış təsəvvürlər barədə iştirakçılara məlumat verilib. Minalanmış ərazilərin əlamətləri, eləcə də təhlükə anında həyata keçirilməli olan addımlar diqqətə çatdırılıb. Həmçinin müxtəlif növ mina və sursatların vizual tanınması məqsədi ilə maketlər nümayiş etdirilib. Vətən müharibəsindən sonraki dövr ərzində 60 min hektardan yuxarı ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənmişdir. Bu təmizləmə əməliyyatları həm ANAMA, həm də deyək ki, bizim müvafiq dövlət qurumlarının və digər təşkilatların səyləri nəticəsində həyata keçirilmişdir. Aparılan əməliyyatların nəticəsində 80 mindən yuxarı mina və partlayıcı sursatlar aşkar olunaraq zərərsizləşdirilmişdir. Qeyd edim ki, bu aşkar olunan bu mina və partlayıcı sursatların böyük əksəriyyəti məhz piyadalar əleyhinə minalar təşkil etmişdir.